Dəyərli dostlar, yeni bir mənzil çəkinə gəlmişəm. Xırdalan şəhərin mərkəzində, əsas prospekt yol kənarında Heydər Parkına, əsas yola yaxın. Grand Marketin binasında dəyərli dostlar, bura qonaq otağıdır. Müsahisə 88 kvadrat təşkil edir. Qanuni 2 otaqlıdır. Kupça əldədir. Dövlət ipotekasına yararlı, tam əşyalı satılır. Evin isitmə sistemi, kombili, kondisioneri var. 16 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsində. Binanın iki sürətli müasir lifti və yeraltı dayanacağı var. Əsas qapıdan giriş isə belə bir geniş dəhlizi, evin proyekti əladır, döşəməsi parketdir. Burada böyük yataq otağıdır əziz dostlar, qanuni iki otaqlıdır. Yəni pridelka filan olmayıb. Bütün otaqların da öz müstəqil pəncərəsi var. Sanitar qovşağı, sanuzeli ayrı-ayrılıqdadır. Bina tam yaşayışlıdır. Dövlət ipotekasına yararlı, qupça əldədir. Bir daha qeyd edirəm. Burada isə geniş ölçüdə mətbəxi bütün əşya ilə birlikdə satılır. Burada da eyvan hissəsi. 055 244 66 65 nömrəsinə əlaqə saxlaya bilərsiniz.